Azərbaycanda ötən il bələdiyyələrin 90 vəzifəli şəxsi barəsində inzibati xəta haqqında protokol tərtib edilərək məhkəmələrə göndərilib. 75 bələdiyyə sədri inzibati məsuliyyətə cəlb edilib. Səbəb isə yeyintilər olub. Azərbaycanda bu qurum düz 23 ildir fəaliyyət göstərir və bu illər boyunca deyərdik ki, fəaliyyətləri barədə müsbət fikirlər olmayıb. Zamanla qanunda da dəyişiklik edilib, səlahiyyətlər artırılıb, amma faydası da olmayıb. Çox təəssüf ki, bələdiyyə deyəndə ilk ağla gələn torpaq satan qurum olur. İndi belə bir təklif var ki, bu qurumun etibarını artırmaq üçün bələdiyyələrə ayrılan vəsait artırılsın. Görəsən, bu addım, bu təklif nə qədər faydalı olacaq? Heç tanımırıq biz bələdiyyəmizi. Bizdə bələdiyyə ilə sözlədir, başqa heç adı var, özü yoxdur. Qabaq ispalkom idi, rəispalkom. İndi bələdiyyədir. Rəispalkom bir iş görürdü də, bələdiyyə nə görür? Biz mən bələdiyyə bilmirəm kimdir. Elə bilirəm, ancaq o torpaq satır. Əslində, qanunvericiliyə baxdıqda bələdiyyələrin müəyyən səlahiyyətlərinin olduğunu görürük. Fəaliyyət göstərdikləri ərazi üzrə torpaqların idarəsi, aktların müəyyənləşdirilməsi, həmin torpaqların satılması, sosial-ictimai əhəmiyyət daşıyan tədbirlərin təşkil edilməsi, icra hakimiyyətlərinin müvafiq strukturları ilə fəaliyyətlərini əlaqələndirmək, yerli problemlərin həllində qarşılıqlı fəaliyyət göstərmək, regionların inkişafı istiqamətində işlər görülməsi kimi məsələlərin bələdiyyələrin birbaşa məsuliyyətində olduğu qeyd edilir. Amma reklamda iştirakları yox, yol çəkilişində yox, nəqliyyat məsələlərinə qarışa bilmirlər, hansısa bir tikinti layihəsində iştirak edə bilmirlər, sosial fəaliyyət həyata keçirmə imkanları yoxdur. Hətta bəzən bunu biraz ironiya ilə də demək lazımdır ki, 2 il öncə Nazirlər Kabinet tərəfindən qəbirstanlıqların bələdiyyə verilməsi nəzərdə tutulmuşdu, onu da vermədilər. Yəni, dirilərə aid heç bir məsələ bələdiyyə verilmir, ölülərə də aid məsələlər verilmir. Bu deməkdir ki, bələdiyyə bir ölüləri də etibar eləmirlər. Bütün səlahiyyətlərin yerlərdə bələdiyyə verilməsini təmin etmək zəruridir. Sədri tanıyan yoxdur, üzvləri tanıyan yoxdur. Çünki heç bir fəaliyyət yoxdursa, necə tanısın? Görünən odur ki, hazırda bələdiyyələrin fəaliyyət göstərə bilməmələrinin əsas səbəbi onların əslində səlahiyyətsiz olmaları və ayrılan vəsaitin azlığıdır. 2022-ci ildə dövlət büdcəsindən bələdiyyələrə 11 milyon manat vəsaitin ayrılması nəzərdə tutulub. Nəzərə alsaq ki, ölkədə fəaliyyət göstərən bələdiyyələrin sayı təxminən 1606 bələdiyyədir və bu o deməkdir ki, hər bələdiyyə orta hesabının il ərzində 6800 manat dövlət büdcəsindən vəsait alır və aylıq olaraq hər bir bələdiyyənin aldığı vəsaitin məbləği də kifayət qədər kiçikdir, bu 580 manata qədərdir orta hesabla. Maliyyə imkanları məhdud olduğu üçün bələdiyyələr vətəndaşların xüsusən də bölgələrdə həm istəklərini, həm onların müraciətlərini tam olaraq qarşılaya bilmirlər. O baxımdan maliyyə imkanlarının genişləndirməsi, dövlət büdcəsindən daha çox vəsaitin ayrılması, həm də bələdiyyələrin qanunla müəyyənləşmiş səlahiyyətlərinin icrasına imkan yarada bilər. Bələdiyyələrin səmərəli fəaliyyət göstərə bilmələri üçün birləşdirilməsi də təklif olunur. Xırda bələdiyyələr birləşməlidir. Nə ehtiyacı var ki, mindən artıq bələdiyyə heç bir iş görəmir? Halbuki hər rayonun, şəhərin bir bələdiyyəsi olur, bitir də. Onun küçəsində bir bələdiyyəsi, bir içində bir qəsəbə var, onun da bir bələdiyyəsi. Nə ehtiyac var? Gəncədə nə ehtiyac var ki, bir daxilində iki rayonun bələdiyyəsi hələ saxlanır, ya Gəncə ətrafı bələdiyyələr saxlanır. Bir dənə Gəncə bələdiyyəsi kifayətdir də. Problemlərin köklü həlli üçün mövcud bələdiyyələrin sayının azaldılması, bir neçəsinin birləşdirilməsi ilə yanaşı, bələdiyyələrin səlahiyyətləri də, məsuliyyətləri də artırılmalıdır deyilir. Bələdiyyələr güclü maliyyə resursları hesabına əhatə etdiyi ərazilərdəki sakinlərin problemlərini həll edə bilmək potensialına malik olmalıdırlar. Mütəxəssislərin fikrincə, həm də elə bir sistem formalaşdırılmalıdır ki, dövlət vergilərinin yığılmasında olduğu kimi, bələdiyyə vergilərinin toplanılmasında da tam şəffaflıq təmin edilə bilsin, vergidən yayınma halları aradan qaldırılsın. Səbinə Qurban, Həsən İltürk, ARB Xəbər.